Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Getdik ikinci yeri. Tak, gəl bura, mən bunu deyirəm. Diana, sən kameranı... Kubik Rubik'a. Ayda, nifrət edirəm Kubik Rubik'a, çünki yığa bilmirəm, nəysə. Mən yarısını yığıram ancaq. Hop. Hop, nəsə qısa bir şey oxşuyur. Aha, tak, mən burada böyüməliyəm tabii ki. Bir dənə 10-ca saniyə gözlə qədən su içeyim mən buradan. Oh. Buradan indi sən bastın düyməni, nə oldu? Bax da, işıqlandı görmürsən. Va bu. Yoxsa... bu aşağı düşdü, qalxdı. Burası nə üçündür, bilmirəm. Gözlə, sağa gəl. Bu nədir? Oyda, mənim kamerama bax, gör, yenirəm. Nə oldu, ala? Bu elində zordur. Hə, sən keçməlisən bunu. İçindəki şeyi gətirməlisən. İçində ulduz, tok işarəsi var, Hə, bax, onu vur. Açdım. Qəşəy. Konduktor lazım bizə. Konduktor deyəsən nə üçündür? Fikir ver, elektrik. Gördüm. Bəyərsən, yaxın duran kimi bu tok tutur. Gördüm. Onu o gidə bilirsən. Çox dilənmə. Tak, o birini də tapdım. Getdik. Tak. Qoydum. Üçüncü qaldı. Üçüncü yoxsa dörd, hələ bir dənə də yer var. Hə, bura mənlikdir, bura ancaq mənlikdir. Burada sən... Burada bağcı... Sən bir pox yiyə bilməyəsən burada. Yox, sən də lazımsan bizə. Burada ikimiz də lazımıq. Sən orada durmalısın, mən yuxarı qaldırmaq üçün. Haradasın sən? Brat. Sən o biri yerdəsən. Brat, ortadakı düymənin üstünə get, vur. Mən də elə deyirəm sən haradasan, sən o birisindəsən. Gözlə, gəlim. Vuram düyməni. Vur. Aysa, bir də vur. Biləm. Qəşək. Aha, indi gə bura mənə kümələ. Gəlim də gəlməyinə, gözlə qoy, əlimdəkini gətirim. Bunu da qoyduq, xara? Gə bu birisinə. Məni yuxarı qaldırmalısın ki, mən buradan keçim. Hoppa, gözlə. O birində axıyar, o birinə. Görməsən mənəm burada. Gördüm. Eləcə üstünə çıx, hoppa. Yaşa. Ayda, özümü attım. Mal. Çox pis attım ya. Öptüm. Tak, bu nədir? Bir dənə də yuxarıda yer var. Gör, mən haradayım, yenirəm. Konduktor var, yaxında konduktor var, tullama. Var konduktor. Var, götürdüm. İndi, düşməməliydin. Fərqi var. Sonuncu, deyəcəm niyə? Sonuncu da var. Hə. Bu bəs deyil. Ora yox. Acizə birləşdirmək də olur. Yox, bırax onu yerə. Ora yox. Özlə. Ona bax. Gəl buradan tullan, məni göy uçur. Bilirəm. Göy tullamaq lazım deyil ki. Yekəynə. Ona bax. Yaşa. Su. Qəşək, indi bir samara şey eləməliyik, gəl bura göstərim. Götür onu, gət düz bura. Diyan, yenə var. Hələ də? Özdə burada gəl. Özdə sən xoşladığın yola bax. Qəşək. Bu var bir şey cool-dur.
Sən nə tər gəlib keçdim amıq. Mən nə tər qayıtdım. Nəysə, davaşan sürüş oradasın. Götürdüm. Qəşəyi, mən də sürüşürəm hələ. Ayda bu zordu bak, kısa olmağına bakmayarak, kısa yaxşı mənə də qısadı bu dəfə. Vsö. Dəqiq, işlədi. Hə, qoymur yerinə qoymamam. Vsö, vsö, davay robotun içine gir. Vak, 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 eşdim. Davay, eşdim, eşdim. Gözlə, qoy batarika yerinə otursun. Qəşək, bunu da işlədi. Bilin, bax bu zordur. Minigame'in içində minigame. Minigame yox, ey, belə, nə deyim. Heç bilmirəm nə deyim buna. Minigame'in içində nanogame olur. Gəl sənə. Minigame de deyil, bilmirəm. Yaşı, dən, ağardı bu. Hansı qaldı? Biri qaldı, zontiklər. Az, ayda. O, gözlə, ulduz, ulduz, ulduz. Tiu. Oğlan deyən xoşuna gəlməyə başladı, hə? Hmm. Fikir verir, əvvəl deyirdik Cosmos Mining deyil, amma oynadıqca xoşuna gəlməyə başlayır. Hmm. Bu oyun münasibət haqdadır. Necə ki, iki dənə fərqli insan artıq bir-birinə qarşı, nə mi, hörmət aradan itib, ya nə olub bilmirəm. Gəl bura, sən balacasan, gir ora. Pinball oynayacaq. Mən oynayacaq. Yox, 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 yox. Yox, yox, qurban olur, yox. Yaxşı idarə elə məndən, nə olur. Qəşək. Ə, mənə deyəndə qapıları nə vaxt çevirəm? Ə, indi. Ə, bilmirdim ki, sən eləyəsin lan. İndi. Nə zor da lan. Hop. O. Qəşək. Nə dedi? Zor. Deyir, oynadığım ən təhlükəli pinball oyunuydu. Amma deyir, məcburuq kodu. Amma bir şey deyim, yəni birinci dəfədən keçdik, nə, o qədər də şey deyildi. Aha, qəşəng idi. Yəni, burada nəsə... Orasına, burasına yaxır. O, təhlükəli idi, dedə. Balezninə deyir, nə, qələt edir. Nəysə. Ayda, portal. Söpdüm, portal. Ha, indi hara atsa məni. Nə, mala, hara atım. Bir yerə at, yoxla. Aha. Olmur axı. Sən getməlisən mal. Yoxla bir dənə getməyə. Getmirəm axı, gedə bilmirəm. Dəqiq. Cəbə, cəbə də. Aa, biz getməməliyik. Nəyisə götürməliyik. Hı. Hmm. Bıx, altda yer yox imiş, elə biləm. Yandım. Ə, görürsən orada odur da, yəni. Aa, bura sən gəlməlisən. Gəl bura, bura sənlikdir. Yuxarı sən çıxırsan. Mənlik də olmağına, ora getmək üçün məni ora nəsə aparmalıdır. Yox, ora deyil mənlik. Nə aparmalıdır, mən gəldim bura. Gözlə, bu jöt çətindir biraz. Burada tutmamışıq temanı. Zontik var, zontiki götürə götürürsən. Ay mal, gəl bura. Aaa, ged o bayaqki aparata. Ged o bayaqki aparata. Məni götür buradan, olduğum yerdən. Olduğum yerdən götür məni. Orta düyməni vurur. Görürəm, görürəm, görürəm. Apar məni yuxarıdakı yerə. Yuxarıda, yuxarıda görürsə. Ay, sağ ol. Maksim bura kim gəlir? Hə, bu. Vsö, burax. Gəl, düş, düş. Hə, mən buraxmalıyım. Gördün mü, burad? Gördüm, burad, gördüm, davay. Deyirəm, qulaqlarım niyə ağrıdır? Açıq eynəklərlə naşdıq ikisini bir yerdə taxmaq ağrıdır. Ha, buradan sonra nə? Məncə buradan getməlisən, ay sağ. Prosta niyə qayıtdım bura? Nə mən? A, yuxarı çıxmalısın, yuxarı çıx. A, bu da. Buradan bura, ay sağ ora. Yox, ora. Mən də ən tərsi yuxarı qaldırmalısın. Bu lazerlər sönməlidir. Gəl. Ay, yaşa. Ey, vəssalam. Ay, Allah. Bıcı, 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 bıcı. Səsə... Aa, öldüm. Ay, daha 2 saniyəli sən ekranda baxdım, öldürdüm özümü. Getdi, bunu da bitirdik. Xeyli böyük yerdir, buna bax.
Yes, so bitti. Söylüyorum bu mərtəbə üçün de bu. Demek ki 3-cü mərtəbədə de yeni 3 tane. Niye ki maraqlılar? Mənim ləzzetli şəxsən. Aslında hey, böyle problem değil. Mən çevirdim, sən qaldın. Yutduq, çevirdim mən de. Tak. Yo, siz bana bu kadar nelerden çıkabildiniz? Memun değil. Kontrolü oğram alayım sizin elinizden. Kompüter. Qorumanı güzlendir. Qoruma nedir? Yayın ki lazerler, mazerler falan. Yayın başı çıxararaq der. Bir dakika koyayım, ben bir tane aşağı düşüm görmüyorum. Biz hiç unutmadık ki aşağıda. Bəncə unutmadık. Başka mini game falan da yani. Aa, bu, buranın özü mini game'dir. Bak buranı bildik. Aha. Septim burada bir tane de mini game var. Oynamadığımız. Gel bura aşağı düş. Harda? Lap aşağı. Düş. Mən bak gör hardayım sonra. Gəlirəm. Dəqiq onu oynamamışıq. İki dənədir. Birini oynamışıq, o birini oynamamışıq. Gel bu DLC yuxarıdakı da oynamadığımız. Gel. Yaxşı. Ha, bunu oynamamışıq. Bu nədir? Tak, nəsə maraqlıdır. Görəm shot 5-2 olacaq, yoxsa 4-3. Qoy görək nədir. Nəsə boks oynadı. Aha, mən kvadrat. Platformalara en ki. Ne? Boşa düşmədim, ne demək lazımdır. Aaa! Aaa! Ne kadar, bu kadar vaxta kim en çok karapkanın üstünde olsa? Təxmini tutdum el olduğunu. Aaa! Qaşan temada. Ay da yere yıkıldım. Ben de yıkıldım. Ah! Ben de yıkıldım. Bırım, bu da pis mini game değil ha. Ümumiyyətlə oyunda pis mini game yoxdur deyək. Yıxıldım ha. Uddum. Ah, bir halını uddum. Sən yox bir de yoxsa istəmirsən. Olar, yoxlaya bilərik. Qaşan oyundu. Qaşan gidi ha, biraz şey oyundu. Deyən, sən mənimkinə üstünə çıxanda xal gəlirdi sənə. Bilim, sənki mənimki var idi ki. Görmürsən. Görmürsən, maviləşir. Ayda, mavi sənkidir. Aa, mən sənki üstünə çıxırdım. Çıxa bilirdin ha. Mən sənki üstünə çıxanda nə olurdu bilmiyorum, yadımda deyil. Bir dəqiqə. Qoy yoxlayım, görürüm sən sənki üstünə çıxanda olur. Yox. Yoxladın mı? Ay, yoxlamaq istəyirəm. Yox, onları yoxlamaq yəqin ki xal verir, çünki onları tutmaq da var. Alin. Qoy yoxlayım da. Ha. Nasıl yoxlayaq onu? Ha, sənki üstünü tutdum. Yox, bir xal verir. Nə oldu? Burası bir sən, ay, səndəkin çıxır da birini. Çıxır birini, aa. Səndəki yan da. Gedək. Gedirik ya. Vay axırınca. Vay axırınca. Yaxşı gəl. Hehe. Get dox. Aaa, sen unuttun. Niye ki? Çünkü yıkıldım. Yıkıldı ha, ne olacak ki? Qalxa bilirsin yuxarı. 4 tane qabaqdasan da, ücret çatdıramaram. Ay, olsun. Fiziki çatmır. Yine yıkıldım. Ah, ben de yıkıldım. Şansın var. Yoxdur, yıkıldım. Yıxılmaq olmasaydı zor olardı. Böyle şeyler hoşlanmıyorum. Alin, niye ki?
Yıxılmaq söhbətləri olanda. Yıxılırsan da, nə olacaq dəli? Hə, qoydu. Mən heç xala baxmıram, hə. Nəysə, gedək. Getdik. Tak, bu damardan çıxırıq. Gəl bu tərəf, bu tərəf. Bütün mini gameləri oynadıq demək olar ki. Ümid edirəm heç birini şey eləmədik. Ay, yox, ən başlı birini qaçırdıq. Onu qayıdıb bir dəfə oynayarıq. Hansını? Sən demişdin ki, bir dənə mini game qaçırmışdıq. Yoxsa onu da oynadıq. Onu oynadıq. Onu birinci dəfə də oynamadıq. Oynadığı birinci dəfə yazılmadı. Hə. Səslər yazılmadı. Bax, orada qaçırmışdıq, təzdən oynadıq. A, təzdən oynadı. Hə. Neçədən də mini game var görəsən? Nəmmi? Bu qədər sistem mexanik var, əlavə də mini gamelər var. Gəl, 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 gəl bura. Gəl bunun üstündə dur. Bax, burada dur. Allah bilir. Allah bilir, şeydir, o mini gamelər də şey olmalıydı, sistem mexanikalar olmalıydı. Prosta integrate eləyən mədlər də mini game elədilər. Bir də vur. Ola bilər əslində. Vso. Ah! Ah! Mən lazım burada. Doktor Hakimin nəsə məzələnlər Doktor Hakimlə. Davay. Qəşəş. Qapı açıldı. Hoppa, qızı izləyir. Qız aldı. Moral happiness. Ümumi xoşbəxtlik. Sad angry. Tak. Wow. Wow. Ha, bu da yaxşı, mən qorxudur. Yox, bax. O onun yaxşılığını track eləyir də, ölçür. Hə, və bu hələ də mən qorxudur. Bu nə arır? Get get yo, yo, gülüş aşağı düşür bax. Deyir ki, yox, ola bilməz. Çox vaxt gülürük. Biz son vaxtlar çox dalaşırıq. Hə, nə olsun? Bəs narahatlığı uydu bu. Uydu, bu ola bilməz axı. Yox, yox, yox. Bu bu monkey qələt eləyir. Bu meymun qələt eləyir. Gedək burdan. Bəs Rose deyək ki, bura çağırsın bizi. Yox, bizi burdan Rose'un yanına teleport eləsin. A, elə elə. Okay, sorry. Amma əslində boss'un yanına teleport elədi. Hə. Oğraşmayın. Ölməyə hazırlaşın. Oğraş deyəndə qızının yaxşılığını istəyir. Oğraş deyil, oğraş biz isəndən. Ləz eləmirəm. O heç. Böyə bilirəm, hə, böyə bilirəm, yenirəm. Döyürəm bunu, döymürəm. Lazerini qıra bilərəm, bax burdan. Şey, mal, qaç. Aaa! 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 Haydi! Bıra, Dark Souls'a çox sürətli döndü bu. Gəl, uğraş. Ha, düymələr var. Get düymələr vur. Aha, vurdum. Nə xeyri var? Gördün ağardı. Allah, track eləyir. Track eləyir. Aa, belə şey də olur, hə? Aa, fikirlə, 3 dənə pat dərini var. Can barına baxın. Dark Souls oldu bu. God of War, Dark Souls. Davay, düymələr vuraq. Düyməni vurdun. Mən yox, qaçmağa çalışıram bundan. Ay, sən eləməlisən. Get düyməni üstə çıx, ay sağ ol. Çıxdım da nə xeyri var? Aa, çıxdım bax. Davay, davay, o birisi düymək. Başqa düymə çıxdı. Aa, bax, görürüm. Burad, yoruldum. Elədim, elədim. Qaç, hoppan, top tip. Ama heç xeyri yoxdur axı. Qalx axıra qədər. Axıra qədər qalxsın. Ay sağ ol. Yo, yo, dur üstündə də xiyar. Bax indi, dur üstündə. Durdum, nə... Aa, gir içindəki götür. Gözlə də gözlə qoy, ikinci kırıq vurum. Mumba bunun gücünə deyir çata bilməzsiniz. Allah, revok elə, dəş elə də. Olmur da, xeyri yoxdur. Bax, bunu belə eləmək lazım idi. Aaa, o gəlib lazerdə onu vurmalıdır. O bilir! Ha ha! Oy. Çapdın mı birini?
Ay öldüm. Sağ qal, ha, sağ qal. Qalmışam. Gəl, gəl, gəl. Dalınca düşdün sən. İndi sən də ancaq düşəcək. Qaç, qaç. Revok kömək eləmir. Qaç. Prosta qaç. Qəşəng. Tez ol, tez ol, tez ol. Ay, qorxma. Allah, dalınca düşürük ya, tez ol. İndi mən elədiyim kimi elə prosta. Gəl bunun arxasında qaç. Allah, lazeri vur. Qorxur. Canı getmir uğraşın. Fuh. 3 dəfə dal bu dal belə eləməyi yiyib biz. Belə yenə. Ayda. Qaç, qaç, qaç. Qaç. Öldüm, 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 öldüm. Öl, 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 öl. Öl, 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 öl. Qaç, qaç, tez ol, tez ol. Qaç, damıq. Hanı düymə? Burada. Ayda, bir kruq burasına mı? Yox, aslında belə də eləyə bilirəm. O biri tərəfə, xeyr, tərsinə, arxada qaldı. Öldüm. Qaç, ölmə, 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 ölmə. Ay, mənim ya. Arxına. Brat, tapmalı, tapmalısan, nə qarmaq lazımdır orada? Kruq vur prosto. Az qalıb, az qalıb, sən öl az qalıb. Mən düyməni açdım, davay. Uğraşmayayım. O, o çatmayacaqdı. Buna bax, istəyir ki, Roz yaxşı olsun, valideynlərini öldürür. Nə qarısın? Ha. Aşağı, aşağı biraz. Qəşək, çatdırdım. Davay, getdi onun... 5-ci nöqtəsini döşəyək. Yekə olmalısan, yekə. Böyüməliyəm. Böyüməliyəm. Nə qarsan, nə qarsan, aşağı mən qoy, aşağı qoy. Lazeri, Mary, tut. Qəşək, lazerini qırdıq. Toxunmayın oradakı şeylərə. Buydu. Ölün. Nə qəşək yavaş yerlərə. Ölmə. Ah, teman tutdum. Aa, raketi minməliyik. Oo! Nə oldu? Yıxıldım. Raketin necə qaçdısın? Prosa, benzini qutarır. Hə, aşağı ensin samolyot kimi. İnversiya var, ha, idarədə. Bəli, nə deyiləm ki, aşağı gəl. Və birinci dəfə elə yandım da, öldüm yəni. Öldün sən, mən ölmədim. Yo, ölmədim, partladı. Ya öldüm, bilmirəm. Getduq. O da, bu çıx elədi. Qəşək. Qəşək. Ah! Öldüm. Ölməyəcəm, ölməyəcəm. Qəşək. İkinci raket bıraxdı mənim yanıma. Qəşək. Houston, bizim problemimiz var, eşitin. Göndərmə elədi. Hə. Onsuz da bu oyunda çox şey göndərmə var. Hə. Çox, çox şey. O, balacalaşıb ora girməlisən, gəl. Gəl. Bura, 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 üst tərəfə yaxşı. Hansı tərəf nə? Çoram mı? Mən tərəfə. Ha, burada. Hehehehe. Girdim və... Başqa oyun yoxdur. Şöy, indi içərdən kömək eləyəsən mənə. Aa, brat, tez elə! Bir bilsən burada nə baş verir. Öldüm. Ölmə, ölmə. Deyir, babu, bəsi deyir, məni xatırla. Orada, keç də, brat, orada eject var, eject eləməlisən. Ha, gözəl. Brat. Kodi. Brat nə deyir, yoldaşınam. Kodi. Poxtayam, brat. Görmürsən, elməyə çalışıram. Ə, bu nə qarır? Ə, bura blenderə döndü. Nədən eject eləyim? Brat, mən eyni anda... Nə deməliyəm bilmirəm.
İki ekrana baxa bilmirəm. Abo tapdım. İki ekrana baxma. Ay ölmə. Bura cavab tək deyiləm də ya öz canımı bu dəqiqə. Bu dəqiqə öz canımı at ve çat deyiləm Murad. Bəli, burada nə baş verir? Ölüm. Mag, burada çox şeylər baş. Tapdım, tapdım, gözlü göz tapdım, ölmə. A oğra. Sən nə baş verir burada? Ey gəl bir bax sən burada nə baş verir 2 saniyəlik. Tapdım. Finişdi, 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 ölmə. Burad, getməyə yerim yoxdur. Vəv, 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 vəv. Ha. O. Ölür, bu çox epik idi ha. Eject elədi onu. Qəşəng. Burad, sən bir görəydin nə baş verirdi, görəydin. İçəridə nələr baş verirdi prosto. Elə içəridəkindən çöldə də baş verirdi. Hazırlaş, onun arxasıca gedirəm. Tapdım, tapdım, tapdım deyir. Məncə istifadə edə bilərik. Məncə bunu işlətməliyəm deyir, dəymə xiyar. Yox, elə güvən mənə. Tıpoymayım bunu, ala. Uğraş. A, mən uçuram, sən onu hədəf vurmalısın. Baba, baba, xəritədə göstərirsən də. A, görürəm, tam, görürəm. Tam mərkəzdə olanda vur. Qəşək. Bir dənə qal. Uzaqdadır. Uzaqdadır. Yaxınlaş. Aha. Uçda bu uçur. A, a, uçub yox olur. Gözdə. Bir dənə udarı qalıb. Bir dənə canı qalıb. A. Davay, qəşək. O qaraş meymun. Mumbaboon. Rosa'ya necə qayıda bilərik? İmkan vermərəm siz onu şey eləyəsiniz. O mən onun ən zor dostuyam. Ən yaxın dostuyam. Oyandıq yar. Səndən çoxdan da oynayır. Başa düşürsən? Oynamır. İllərdə oynamırdı səndəndə. Sən şey edirsən, izləyirsən onu. Bəlkə yenidən dost olmağa kömək edə bilərəm. Hə, elə düşünsən. Hə. Rosa deyərəm ki, sənlə bir də oynasın. Amma bizim onun yanına çatdır. Hmm. Yaxşı. Amma söz verin ki, ağlatmayasınız onu. Yaxşı, yaxşı. Yaxşı, söz verin. Hə. Rosa deyin ki, nə olur olsun, mən ona həmişə ən yaxşı dost olacağım. Vay, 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 vay. Hoppa. Aha. O da, ha. Rose. Əzizim. Qəribə görünə bilər, amma bu bizik. Mənə, ata, ata, ana bizik. Köməyinə ehtiyacım var, etanızımız. Bax, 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 bizik. Və qoz qoymur qız. Çünki görmür, başa düşmür, böyük ton. O bizi görmür. Ha. Əzizim. Danışmalıyıq. Döyür, ey qızı. Ağlamaq üçün, göz yaşlarının lazımdır, tirsimi qırmaq üçün. O heç hiss eləmir bizi. Götürüb pozanı tərpədə bilərlər, yox. Gözlə, gözlə, bax. Hoppa. Ne? Ne? Gördüm onu. Gördüm. Abi sən tərcümə etsən, sorry. Vaşım, əşyalara toxuna bilirik və beləliklə onun fikrini cəlb eləyə bilərik. Hə, cəlb eləmək. Gəl, Rose'un sevdiyi bir şey məhvələ ki, ağlasın. Rose öz elefantını sevir. Şeyini, filini. Gəl onu məhvələyək. Hayda, nə cındır valideynlər yə. Mən onu deyirəm elə. Bilin, yaxşı fikir deyir elə. Valideynlər deyir. Nəysə, oyuncaqlarla keçməliyik. Abı isə. Bəli, çox qəşəng valideynlərdir. Gələk quşqasını qıraq ağlasın. Ay, qəşəng.